Ne müellimisiz? Size ne müellimi lazımdı? Biyoloji. Riyaziyat. İngiliz dili. Belki sizden kimya, fizika da sunmaz. Belki coğrafya. Hə, tapdım. İdman müəllimi. Sən mənim qəlbimə hakim, sənə qul oldu könlüm. Sən əzizsən, mən ucuz bir heçəm. Afət, sənsiz. Sizdən ədəbiyyat müəllimi? Sən də musiqi müəllimi ola bilir, məndən ədəbiyyat müəllimi olmur. Buyurun. Buyurun. Aynar, ha danışdıq da səndən bu məsələni. Hə. Valla, danışım qızla bu günlər evlilik təklifi eləyim ona, ondan sonra gəlirsən, gəlmirsən, özün bilərsən. Yenə başladın, yenə başladın. Hə, nə olub? Biraz olmuş. Afət xanım. Necəsən? Sağ ol. Siz burada nə edirsiniz? Minmək istəmirsən? Yox, özüm gedərdim. Dəqiq. Ha, narahat olmayın. Özüm gedərəm, siz gedin. Nə oldu, qorxdun? Kim, mən? Yox. 19 puan getdik. 10 puan da. Oradan yol o tərəfdən. Afazalım. Biraz yavaş. Çok tehlikeli. Güzel aramalım. Yaxşısan? Yaxşıyam. Yaxşıyam. Deyəsən akşam yediğim yemek toxundu. Neyim sen ki? Yadımda değil. Peki? 100%. Bəlkə dəsmal ola. Çox. Afət xanım. Bir sual verim. Ver. O düzdür ki, profesional motosiklçılar ən azı 3 dəfə qəza eləyirlər. Düzdür. Siz neçə dəfə qəza törətmisiniz? Heç. Heç? Bir dəfə də. İstəyirsən bir yerdə qəza eləyərik. Nə? Yox, Afət xanım, çox sağ olun. Mən gedirəm. Gəl getdik. Çox sağ olun. Çox sağ olun. Mən yaxşısı biraz gəzmək istəyirəm. Yaxşı, özünlə müqayət ol. Afət xanım, bir dəqiqə olar sizcə. Afət xanım, bir sualım olacaq. Biraz öncə sinifdə 5000 pul mükafatı dediniz. Dedi. Aha. Axı pul mükafatı yox idi. Yalan dediniz. Kim deyir ki, mən yalan dedim? Bəs onda necə verəcək? Hə? Motosikl sürmək demirdiniz, təhlükəlidir. Bəli, deyirdim. Aa, siz onda motosikl satırsınız, hə? Əslində, təhlükəlidir motosikl sürmək. Yaxşısı ilə satmağımızdır. Amma pul mükafatı yenə dediyim kimi düzgün deyil. Ən azından sertifikat, fəxri fərman verəkdi uşaqlara. O daha məsləhətlidir.
Nəriman müəllim. Uşaqların ciddi ailə problemləri var. Ona görə də onlar bu mükafatı indidən layiqdirlər. Orası belə. Nəriman müəllim. Sizə iki yaxşı, iki pis xəbərim var. Sizdən başlayın. Rus dəşə pis keçir. Dənizin pulu vururam. Onu bilirik. Kazım məktəbə gəlib. Kazım kimdir? Kazım. Səman qardaşı. Səman. Ayla. Ax, doğru nə? O da Aylaymış, yadından çıxıb. Aylanın qardaşı. Hardadır Kazım? İçəri doğru getdi. Bəs yaxşı? Yaxşı xəbər yox idi ki. Burası qafiyəyə uyğun gəlsin deyin dedim. Sil! Yazılı tapma. Deməli, Dəniz bitirdiyi pulların hamısını evdən oğurayıbmış, hə? Bu yaşlarda tez-tez belə şeylər olur. Düzdür. Məsələ də odur ki, bir valideyn uşağın yanında həmişə olmalıdır. Haqlısınız. Bəs... Bəs onda Dənizdən kim oğurayıb pulları? Mənə elə gəlir ki, bu Ayla. Ayla? Bildiyimiz Ayla? Hamıdan qabaq o gedirdi axı, pul axtarmağa. Bax, elə ona görə də ilk şübhəli olur. Bu yaşlarda tez-tez belə şeylər olur. Diqqət özündən yayındırmağa çalışır. Haqlısınız. Neysə, gedək də Əsafət xanım. Fərman müəllim, yəqin Dəniz utandığından bizim qabağımıza çıxmadı. Amma mən onun özü ilə danışım, sonra məktəbə gələrək. Siz gedin. Nə deyirəm? Yaxşı, görüşərik. Bir yerə görürəm. Kimi? Afət Həsən. Afət xanımla? Ramiz müəllim, eyni sinifə dərs deyirik. Nə qədər yaxından tanıyırsan? Afət xanımı? Belə də yaxından tanımıram. Bir yerdə qonşuyuq onsuzda, bir yerdə gəlib gedirik. Həm də məktəbə təzə gəlib. Evlərində olmuşsan necə? Kimin? Afət xanımın? Ramiz müəllim, siz nə danışırsınız? Əslə, əslə olmamışam, Ramiz müəllim. Elə şey olar, Ramiz müəllim, siz nə danışırsınız axı? Yaxşı. Heç var, heç var elə şey ola bilməz. Ramiz müəllim. Gedə bilərsin. Bax, yenə deyim, ha? Heç var elə bir şey ola bilməz. Məni tanımırsınız, siz bir bol olun. Gedə bilərsin. Çövrələm. Adamın peşman edilir söz soruşmağa. Ramiz müəllim. Vallahi mən getməm. Gedə bilərsən. Oldu Ramiz müəllim. Gülüstan müqavir. Bu gün inanılmaz idi. Uşaqlara bu günləri belə bir təklif eləyəcəyini heç düşünməzdim. Uşaqlar buna layiqdir. Biz onları elə öyrətməliyik ki, onlar gələcəkdə çox möhkəm olsunlar. Heç nədən qorxmasınlar. Qorxma, qorxma. Nə edirsən? Biraz möhkəm ol, qorxma. Möhkəməm, deyəmə? Hiss olun. Heç nədən qorxmam. Güclü ol, nədən qorxursan? Uzaq başı mənim. Mən bir dənə bundan qorxuram da, qalan işini qorxuram. Nəysə, mən getməliyəm. Özündən müqayət. Afət xanım. Qaldı.
uşaqlar görməsin. Oturun siz. Oturun. Birin... Onlarla beş betər idi mənim yanımda. Nə gündə idi? İnanıram ki, elədi. İnanmırsınız mənə? İnanıram. İnanan adam heç vaxt inanıram demir. Yalnız inanmayan adamlar inanıram deyir. Fəlsəfəyə getməyək də, dedim axı inanıram. Sizə də onun birini görərdiniz, birini yıxdım altıma, dədən ağzının üstünə. O birilərinə dişlərini döktüm qarnına, güzbala nənəmdən qaçdım. Ah. Bu riskli kim idim? Elə bil, çox oldu ye. Axşam gedərik çay içməyə, mən sizə bir iki hərəkət göstərirəm. Siz mənə öyrədəcəksiniz? Əsas mən sizə öyrədərəm, efendi. Dəqiq olsun, sizi də öyrədənlər olur. Aa, yavaş. Tərbiyəsizlər! İndi gedəcəm, bu dəqiqə bir əfələşmək. Bu nə səsdir? Bilmirəm. Gedək. Bizi toxun. Gəlin, yürü, yürü. Siz nə vaxt ağlanacaqsınız? Nə vaxt yola gələcəksiniz? Yenə saymağa başladınız. Dərs 1. Bacardıqca məsafəni yaxın saxla. Belə yaxşıdır. Biraz da. Biraz da. Bəs belə? Dərs 2. İgitli yondu 9-u qaçmaq. Qızın avarisimləri bitmir. Dərs 2. Bir hərəkət də var. Dursan, qorxma, bunu sən eləmirəm. Dərs 2-də də qalsın. 3-ə ehtiyac var? Yox, ehtiyac yox. Dəqiq. 100%, 100%. Ahmet xanım, niyə belə eləyirsin? Rahat ol. Yaxşısan? Qorxma. Öyrədirəm ki, biləsən. Qışın mənzərəsi var. Məncə. Gəl görünməm. Acaba ama. Yaxşıyam, sən necəsən? Hə. Can. Nə? Gələsin evə. Burada nə var? Nə? Ayana, yenə başladın. Qurban olum. Mən hələ tezdir. Ayana, qurban olum. Bu söhbəti mən səndən eləmişəm də. Yenə başlamayaq. Hələ vaxt var da. Bir 30 yaşım hələ təzə tamam olub mən. Başqa nə var nə yox? Özün yaxşısa? Alo. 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 Ana, eşitmirəm. Səsin qırıq-qırıq gəlir. Ayana, mən artist deyə, sənə qurban olum. Kimin qızın? Öz qohumlarından axtarıb tapma mənə. Səsimi yüksətmədim sənə, ayana, sənə qurban olum. Yaxşı, qələt elədim, ayana. Sənə bax, mənə nömrə zad atma, ayana. Mən zəngiyim, utanıram, mən doğrusam, mən olum. Ayana, elə and vermə də. Yaxşı, sən deyən olsun. Olsun, olsun. Atma mənim zəngiyim. Gəlmək? Gəlmək temasını yığışdır da, sənə qurban olum. Sənlə danışmışam axı. Yaxşı, öpürəm. Mən evlənmək yaxşı. İnanıram ki, öyrətdiyiniz fənlər işimə yarayacaq, Afət xanım. Çox sevindim. İnşallah yarayar işinizə. Çox sağ olun. Anam zəng eləmişdi bu günləri. Deyir, mənim üçün bir halal südənmiş bir qız tapsaydı, yaxşı olardı. İndiki uşaqlar da süni qıda ilə böyüyü bax. Nə fərqi var? Süni qıda olsunlar. Əsas olub brend olsun. Afət xanım. Bəli. Sizə bir söz deyəcəm. Nə istəyirsiniz? Bilmirəm necə deyim. Nəyi necə deyəsiniz? Eyni. Mən... Necəsən? Nə vaxt gəlmişsən? Elə indi. Gələn kimdə gəldim səni görməyə. Bəs gedəndə mən yadına düşməmişdim. Dedi, bunu sonra danışar. Görüşərik, Fərman.
Hala. Gelirsiniz eve gelirim. Siz gedin, benim başka bir işim var. Onu hep deyip geleceğim. Yaşı. Hiç. Biraz sıkıldım mektepte. Niye sıkıldın? Ne olup ki? Hiç. Öyle benim. Siz ne yakışıyor musunuz? Ne sen sorur, ne ben deyim. Niye? Ne olup deyin. İller sonra atam beni tanıdı. İller sonra atanız sizi tanıdı. Başa düşmem. Atanız haradaydı ki? Boş ver. Bilmirdiniz atanız. Yani haradaydı, kimdi? Bilirsen kimdi? Haradan bilim. Direktör. Direkt? Bizim direktör. Ramiz Mellim. Ramiz Mellim. Bu vaxta kadar niye maraqlanmayıb be siz, ne? Mən uşaqlıqdan tək büyümüşüm. Atasız. Neyse, məni boş ver. Sənin kefin niye yoxdur? Sən niye sıxılırsan? Aslında bugün size bir söz diyecektim. Yani seher tezden gelende. Diyebilmedim. Ne diyebilmediniz? Şimdi deyin de.
Getdiz matası kılına. Ya bir nəfər gəldi deyəsən sevgilin nasıl idi? Rafiqi deyirsən, hə? Hə? Rafiq. Yox, o mənim sevgilim deyil. Biz çox yaxın dostuq. Sevgiliniz deyil? Üşüyürsünüz deyəsən. Məncə üşüyürsünüz. Çox sağ ol. Dəyməz. Onda sizə Afət xanım bir söz demək istəyirəm. Deyin. Mən sizi ilk məktəbə gələndə görəndən sizin tam fərqli olduğunuzu hiss eləmişdim. O da göz önündə idi zaten. Amma mənim gözümə tam başqa cür görsənmişdin. Afət. Sizdən xoşum gəlir. Deyəsən mənim də səndən. Salam aleykum. Aleyküm salam. Gəl. Gəl oturup avrasiya söhbət edək, gəl. Otur. Fərman müəllim, sizsən? Fərman müəllim, bir dəfə başa salacağım, sonra tələb edəcəm. Aa, seni Fərman. Bunları görürsən, hə? Haradan gəlirəm, ola mən? Baxçadan, hə? Sən bir dəfə də Afətin yanında fırın, hə? Onu da biləcəksən bir dəfə. İndi bir evdə işləyirsiniz, Afət də uşaqdır, bilməyir. Elə o, özü də bizim. Aləmdə olur. Elə sizin başdan salam aleykum deməyinizdən bildim mən. Yaxşı. Takışda oğlum. Müsabiqə var. Olsun, olsun. Mənim də vaxtım yoxdur. Mən uçaqdan düşmüşəm, bir iki işlərim var və geri qayıtmalıyam. Bilirsən ki, orada işlərim var. Amma o qızı görməyəm. Ayna, sənə qurban olun. Almanya'dan bunun üçün gəlmişsən. Bəli. Bir qızı görmək üçün şəkilləri mən sənə göndərərdim, deyilər. Ay, oğul, mən səni böyütmüşəm ki, şəkillə evləndirəyim. Dəlisən sən. Mən gəlib o qızı görməsəm, onun gözünün içinə dik baxmasam, onun kim, hansı yuvanın quşu olduğunu bilməsəm, mən buna razılıq verərəm. Sən nə danışırsan? Ayman, o 5 liradı deyirsən mənə evlən, evlən, evlən.
Sana kurban olayım. Evlenir hatta. Vallahi istiyorsan 15 seriyat. Ben o kızı seriyalarda gördüm. Ona göre. Bakmalıyam, görmeliyem. Görün sana layık diye. Bildin mi? Ben anayam. Onun gözün içine baksam. Düz. Bileceğim. O sen. Nece bakabilecek. Ve bakıp onun gözüne bileceğim. O seni sevir ya sevir. Ana. Aman sana kur babası, korkma. Senin anan öyle de zalim kadın değil. Ana, bir dakika ya. Bak, evlenirsen. Düzdü. Evlenirler. Ha sen diyen olur, ha ben diyen olur. Hayır, şimdi sen diyen. Ben diyen o kızı görenden sonra olacak. Onda olacak hem sen diyen, hem ben diyen. Anladın beni? Sen diyen ben diyen, gittik. Sen korkma. Sen o kızı bana göster. Korkma. Ne harda doğrusu. Harda. Korkma. Kurban mı görüyorsun? Aynen. Yok. Ben o kızı görmeliyim. Harda doğrusu. Kız bu da. Kızım bu ne giyindi? Sen müellimesin. Arda kaldı bizim milliliğimiz. Allah Allah. Yine bir demir, ne kadar demir takmışsın sen üstüne? Ağırlık elemirsen ha? Evlama sağ ol, hoş gelmişsiniz. Necesiz? Çok sağ ol. Öyle tentifim, sen bana hiç kıza salam da vermedin. Salam kızım. Sen necesin? Kızım bilirsen, ben seni bir bakım. Bakım. Bana bak, ona bakma. Bak kızım. Bravo değil. Sen ne demesin? Sen bizim kızlarımıza örnek olmalısın. Bu demek, demekti ki milli, ne kadar milli giyinsen o kadar güzel olur, mellimeye yarışır. Bilmiyorum senin olabilir, ama demir çok üstünde olmak sevgisi. Bilirsen de bu bizi sonra sıraya koyacak. Ne olacak? Sıraya koyacak, ben o seriallarda bakmışım. Seher durduz, bir. Hadi eyninizi değişin, iki. Dişlerinizi yiyin, üç. Dört. Afet hediye vermeyi de çok sevir. Bak gördün, ben bilirim bu kız sıralayacak. Bu bizi sıraya koyacak. Çok sağ ol kızım. Teşekkür ederim. Sağ ol. Yaraştı ya bileğime. Ha, yaraştı mı? sağ ol benim babam. Beni oğlum yola salar. Çünkü ona sözüm var. Özünüzden muayet ol. Gel seni kucaklayayım. Oy. Sağ ol kızım. Sağ ol. Dediklerime dikkat eyle. İşte oldu canım çok benim. Sağ ol. Öferim seni. Sağ ol. Sağ ol. Nece hoş geldin. İndi. Hem sen diyen oldu. Hem ben diye. He? Kız biz kız değil. Yakışık kız da. Mükemmel kız da. Bir de... İnşallah. İnşallah oğlum. Bir de gelende artık toyunu zeyleyelim. İnşallah. Hürmetli müellimler, valideynler ve talebeler. Hoş geldiniz. Size bir neşe elanım olacak. Elanlardan biri. Tədris müddətinin bitməsi ilə bağlı sizə təbrik edirəm. İkincisi isə ekspert qrupu çağırıldı və yarışma nəticələri bildirildi. Və bu nəticələrə əsasən çılğın sinif qalib gəlir.
Hörmətli qrup rəhbərləri, zəhmət olmasın. Buyurun, ürək sözlərinizi deyə bilərsiniz. Müəllimlər otağında Ramiz müəllim nəticələri deyəndə Afət xanımı təbrik elədik. İndi sizə öz sinifimə demək istəyirəm ki, uşaqlar, siz məyus olmayın. Bugün məğlub olmağınız sizin yox, əslində bəlkə də bizim günahımızdır. Necə deyərlər, insan sevmədiyi birindən heç nə öyrənə bilməz. Buna görə də müəllim öyrətmək istədiyi hər şagirdlə əvvəlcə könül körpüsü qurmağı bacarmalıdır. Görünür, biz bunu bacara bilmədik. Amma Afət müəllimə qısa zamanda bunu bacardı. Buna görə də bir daha həm Afət müəlliməni, həm də çılğın sinifi təbrik edirəm bu yüksək nəticəyə görə. Mən də Gülçöhrə müəllimənin dediklərinə qatılıram. Çılğın sinifi və onun rəhbərlərini təbrik edirəm. Uşaqlar, bax beləsiz. Mənim sizə demək istədiyim tək bir söz var. Heç vaxt çılğınlıqla avaralığı səhv salmayın. Hər zaman çılğınsız, amma yaxşı çılğınsız. Bu cürdə qalın. Yaxşı. Hansı sinifsiz? Çılğın sinif! Uşaqlar, bugünkü nəticə sizin nəticənizdir. Və siz bu günləri gözəl nəticə göstərmisinizsə, müəllimlərdən də öncə siz ən birinci növbədə burada olan öz valideynlərinizə təşəkkür eləməlisiniz. Çünki hər bir uşaq öz valideyninin güzgüsüdür. Əziz valideynlər, siz öz uşaqlarınızın hər zaman çalışın yanında durun. Siz nə qədər onların yanında, arxasında dursaz, onlar oxuyacaq və ölkəmizə yararlı bir insan kimi yetişəcəklər. Əziz valideynlər, çalışaq öz şəxsi problemlərimizi uşaqların yanında eləməyək, onlara yansıtmayaq. Çünki onlara bu yaşlarda psixoloji təsir göstərir o. Uşaqlarınızla maraqlanın. Nə istədiklərini, kim olmaq istədiklərini, nə edəcəklərini, gələcəkdə hansı sahəyə yönələcəklərini maraqlanın, onların arxasında durmağa çalışın. Çalışın ki, övladlarınız sizlərin və bizlərin fəxri olsun. Uşaqlar, sizinlə fəxr eləyirəm. Sükanı belə saxlayın. Salam aleykum. Ha. Dörd göz. Sən demədin mi ala qızın yanından uzaq dur? Ha? O da sənin demə, ha. Demədin mi sən qızın yanından uzaq dur? Ha? Значит так. Uşaqlar. Salam aleykum. Gördüyünüz müəllim, tərbiyəçi, cəmaata tərbiyədən, kişilikdən dəm vuran, fərma, başqasını həyatında olan birinə göz tikir. Necə deyim də indi sənə görə? Bu qız Afət müəllimə. Bir vaxta Sünəmə baxışlayın. Münasibət var idi. İndi bu fərma bilə-bilə ki, mən burdayam. Qızın yanında. İndi eləsinə nə deyirlər?
Ha? Bu naçidir. Dünən nöşün. Çünki başqasının həyatında olan birinə göz dikir. İndi atan, beləsinə nə deyirlər? Ha? Bir qeyrət. Sən bir qeyrət. Al ağzımın darışın belə. Ha, belə. Ders 2. Bir hərəkət də var. Dursan. Mən heç kimin namusuna göz dikməmişəm. Avət də ki, səni sevmir. Düzdür, səni onun yanında görməyim. Eşitdin? Səni bir də burada məktəbdə görsəm, bir də uşaqların yanında, hansısa bir uşağın yanında görsəm, kulağına kesip eline vereceğim. İşte. Eyvallah netice. Mükemmel. Uşaqlar, kimsə nəsə gördü mü burada? Yox! Elə isə əyləncə davam.